Deməli bu gün Costco-ya bazarlığa gəlmişik və burada belə bir şey gördük. Bu ədviyyat üçün qablardır. İçində 20 dənə qab var və qeyri-adi olan bir şey nədir ki, Costco burada 5 illik sizə pulsuz bu qabların içindəki ədviyyatlar qurtardıqca onları doldurur 5 il ərzində. Qiyməti də deməli nə qədərdir onun? Qiyməti. Aha, cəmi Budur ha. endirimlə, endirimsiz 30, endirimlə 20 dollar. Yəni 20 dollara sizə həm qabları verir, həm də ki 5 il ərzində içərisindəki o ədviyyatlar qurtardıqca onları yenidən doldurur. Belə baxanda Amerika üçün qiyməti heç də baha deyil, 20 dollar. 20 dənə qaba plus 5 il ərzində də ədviyyatları doldururlar. Maraqlı Yeniləyirlər. alıram, alıram. O 45 belə şeylərə pul xərcləmərəm. Yox, təzədən. Bu da qabın özü bax belə. İçində də xeyli var deyim, az deyil. Mama aldı. Alaq. Alaq, alaq. Masaj. Masaj. Uşaqlar da var. Zəhmət.